Herkese selam dostlar, bugün sizlerle Roblox'da Floppa oyunu oynuyoruz. Bu oyunun mənası, bu heyvan pişiri bəsləyirsən, məzad alırsan, sonra pul kasırsan, oynuyorsan. İndi burada pulsuz bir kiralı onu var, kiralanır da 100 dolar zad verir. Baxın, kiran ne kadar? 50 dolar verir. İndi soruşan verməsini. Nə oldu? Anlasın. Baxın. Basırsan onu. Sonra bana kira verir basırsan. Yazı ki rest not. Do until tomorrow. İndi pul yoxdur. Sabah verəcəm deməkdir. Bir də. Neyse ona baxmıştım. Floppa. Bu sığalayanda 5 mutluluk artır. Üstüne basanda da pul düşür. Qəşəng oyundu. Bu oyun aslında banlanmışdı. Təzdən gəldi. Baxın burada nə istəyirsiniz ala bilirsiniz. Birinci fiyat 75 dollarlıq yalacaq. İndi yeməyindən sonra. Üstünə tıklayaq. Tıkla. Doğ paraları doğ. Eşşen küsdü. Az diye yazıq. Apple'ımı ver de sen de. Düğün yine sabah verirsen. Para. Açdı öləcək.
Minnacık bir bebişim oldu. Şimdi buna da yemeği almalıyız. Ne dersen bebe? Buna yemeği hara koyacağız? Onu bilmirəm. Satın alaq, bir yana süt alaq. Ay da səhv şey aldımayın. Floppa yemi iki dənə alaq. Sən ye. Sən hardan alırdıq yemeği? Soruşmaq ayıb olmasın. Sözüm durumda. Bebek kasesi. Ayda 500 pulum getdi. Kase doludur. Nəyini doldurum? İkisini də doldurdum. İndi yenə pul yığıb gəlirəm. Hə, ikinci bəbə oldu. İki dənə bəbiş pişiyim oldu. Hə, nə qəşəngsiz. 4 dənə bəbə oldu ya dostlar. Mən belə gedirsinə o clicker alamayacağım. Mən bununla yeməyinə verim pulu, nəyə verim pulu? Pul yığıram anında qutarır. Pulla ilə bir şey qalmır da yəni. Görək nə var burada pulumuzda. Mən kira verəcəm, sən pişim çox alayım. Hə, ver. Sağ ol, can səni can. Bunlar da nətiz acıyırlar. Bu şeylərə baxmaq nə çətinmiş. Mən bir də qələt eləyirəm, bir şey alırım evə. Yenə boyan flop balalar. Kedi yatağı. Başqa nə ala bilərik? Yüz düşər, süt tabağı. Başqa iş yoxdur. Düşər. Başqa, başqa. Heç nə yoxmuş. Biraz pul ver bana. Pul ver. Gəlin də gəlin. Qutardı zeyb onu. Pulumu yedilər, qutardılar. Gəl, iyi də tökmüşdüm axı mən. Uşaqları öldürəcəm indi. Otluğu yox deyəz. Bunlara baxmaq da oradan çətinmiş. Mənə bilirdim axı. Onu da baş ayaq oldu. Nəsə deyəmədim söz. Dondu. Dondu. Floppalarım dondu. Mən nə yığım, nə alım? Qoy ölsünlər ey uşaqlarım. Uşaqlara yemək verməyəcəm. Mən belə bir atayım. Verməyəcəm uşaqlara yemək. Qoy ölsünlər. Floppaya baxamıram. Bu uşaqlar da gəldi bir bax. Ölün, gəbərin. Ölün. Gəbərin. Sizə yemək yoxdur burada. Kasiyor, kasiyor. Mən pul ver də 50 dolar. Sən can. Pul ver, pul ver, pul ver. Olur ay, deşşi. Loxlamağa çalışaq sözdən. Loxlayacam da. Yenə deyəcəm, ver. Loxlamadı.
Ölün gəbərin, sizə yemək yoxdur. Öl, boxları təmizləyirəm. Gör nə qədər pulum gedir. Flappam ölür. Flappa, sən öləməzsin. Hoppa, yiyyəy. Mutluluğu yazığınız deyə. Siz ölün, siz lazım deyilsiniz mənə. Buy. Yedi ki. Nə idi, orada işinə yox idi. Görək pul verəcək bizə. Görüm nə yığa bilirəm dostlar, hələli dondurum videonu, görək nə yığa bilirəm. Bacara bilmədim bu oyunu, bu oyun mənli deyilmiş. Bu videonun sonuna gəldik, like atmağı videoya, kanala abunə olmağı və ikinci kanalıma da abunə olmağı unutmayın. Sağ olun, salamat qalın, gələn videoda görüşmək üzrə.